Ya Allah, selamun aleyküm ve rahmetullah. Cümeniz ve bayramımız mübarek olsun inşallah. Allahümme salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billah el-aliyyil azim. Ve sallallahu ala seyyidina ve seyyidil mursalin ve ala ehli beytihil etyebin siyema begiyetellahi fil erazin ruhi ve ervahul alemin li turabi maqdemihi fidah ve la'nud daim ala a'daihim ecma'in minel an ila yevmiddin amma ba'd. İbadallah usikum ve nefsi bi takvallah وإدامة التفكر ونظم أمركم بسم الله الرحمن الرحيم إذا جاء نصر الله والفتح ورأيت الناس يدخلون في دين الله أفواجا فسبح بحمد ربك واستغفره إنه كان توابا صدق الله العلي العظيم. Allah bendeleri evvel özümü, sonra siz əzizləri ilahi təqvaya, ilahi nizam intizama, Allah bəyənən kimi düşünüb, Allah bəyənən kimi əməl etməyə dəvət və vəsiyyət edirəm. Allah bizi təqvalı bəndələrdən qərar versin inşallah. Allah təbarək və teala zamana imamının zuhurunu tezləşdirsin, bizi o zuhura hazır olan bəndələrdən qərar versin, zuhuru yubadan günahlarımızı əff eləsin, günah etməməkdə bizlərə fərasət versin, günaha gedən yolları üzümüzə xoşluqla bağlı eləsin inşallah. Və bugün Zilqədə ayının 11-i, təsadüf eləyib may ayının 9-una 2025-ci ildə bugün Həzrəti İmam Rıza əleyhissalamın mübarək mövlud günüdür. Başda Mövlamız İmam-ı Zaman aleyhisselam olmaqla bütün əhl-i beyt sevərlərə, bütün İmam Rıza aleyhisselam sevərlərə, onların timsalında siz əzizlərə bugün Allah mübarək qərar versin. Bayramımız mübarək olsun inşallah. İmam Rıza aleyhisselamın barəsində Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur. Baxın görün nə deyirəm? Deyirəm Peyğəmbərimiz buyurur. İmam Rıza aleyhisselam Peyğəmbərdən təqribən bir 148 il hələ Peyğəmbərin hicrətindən sonra İmam Rıza aleyhisselam dünyaya gəlib. Oxuduğum hədisin mənbəsi, bir neçə mənbəsini deyirəm. Vəsail-i Şiədə 14-cü cilddə, səhifə 557-də. Bihar-ül Ənvarda deməli 99-cu cilddə, səhifə 31-də, Öyun-i Əxbar-ı Rizada, cild 2-də, səhifə 258-də məşhur hədisdir ki, Peyğəmbərimiz 2 nəfərə deyir cismimin parçası. Birini bilirsiniz, birin xanım Zəhra salamun aleyha barəsində buyurur ki, Fatimə mənim cismimin bir parçasıdır, hər kim ona əziyyət eləsə, mənə əziyyət edib. Biri də Peyğəmbərimiz sallallahu aleyhi və səlləm özündən sonraki imamların haqqında hədisləri var. Biri də İmam Rıza aleyhisselam barəsindədir. Buyurur, mənim cismimin bir parçası Xorasanda dəfn olunacaq və onu ziyarət eləyən qəmli, qüssəli, dərdlinin Allah qəmin qüssəsini aradan aparar. Elə bir qəmi qüssəsi olan olmaz ki, geçsin o balamı Xorasanda ziyarət eləsin. Allah onun qəmin qüssəsini aradan aparsın. Və la mudnibun illa qafarallah zunubə. Elə bir günahkar olmaz ki, Allah onun günahlarını paçlamasın. Kaş bugün bəşər ayla, dünyada İslam dünyasının parçalanma səbəbi olan imamət məsələsidir ki, bütün İslam dünyası Allahı, Peyğəmbəri, Kəbəni, Qur'anı hər birini qəbul edir. İslam dünyasının parçalanmasına səbəb haqq olan imamı tanımaqdadır. Allah fərasət versin ki, cismin imamı ilə ruhun imamının fərqin bilsin. Ola bilər biri mənim cismimə rəhbərdir bugün. Amma ruhumun imamı kimdir? Allah təyin eləyən
əvvəl Peyğəmbərdən sonra imamlar kimdir? Allah o imamları tanımağa bəşərə fərasət versin. Bu məsələ həll olunan kimi İslam aləmində vəhdət baş verəcək və ümumiyyətlə İslam dünyasından müşküllər, ixtilaflar, təfriqələr aradan götürüləcək. Bunlar biraz cism aləmindən, maddi aləmdən çıxmaq lazımdır bu hədisləri, bugün deyəcəyim hədisləri həzm eləməkdən ötürü. Peyğəmbərimiz buyurur, hələ Allahın mükafatı o qərib balamı ziyarət eləyənə 2 dənə buradadır. Biri dərdli gedib ziyarət eləsə, dərdin Allah götürər aradan, qəmin qüssəsini götürər aradan. Biri də Allah onun günahlarını əff eləyər. İmam Rza Aleyhisselamın ziyarətinin xüsusi təsiri var. Hər hərəmin bir təsiri var. Məşhəd ziyarətinə gedənlər Allah olmayanlara nəsib eləsin, olanlara təkrar nəsib eləsin. Özünün xüsusi bir abu havası və təsiri var. Yadınızda olsa, qoy biraz səmimi danışım. İmam Rza ağanın hərəminin içərisinə girəndə ağanın qəbri şərifinə zərihə çatmamış bir qəbir var. Onu da ziyarət edirik, Şeyx Bəhainin qəbridir. Şah Abbasın 2 dənə vəzir olub, ikisi də alim olub. Biri Şeyx Bəhaidir, biri Mirdamatdır. Şeyx Bəhai həm alimdir, şeyxdir, həm də Şah Abbasın vəziridir. Və İmam Rza ağanın hərəminin memarı da odur. Şeyx Bəhai tarixdə yazırlar, hərəmi memarı olduğunu ötürü planı çəkir, bugün bura qapı oturdun və bu qapıya xüsusi bir tilsim hazırlatdırır ki, buradan günahkarlar içəri keçə bilməsin. Sabah gəlirlər, görürlər, oturulmuş qapı yıxılıb. Şeyx Bəhai deyir, bunu möhkəm oturdun ki, yıxılmasın. Sabah təzədən qapını oturdular, biri gün gəlirlər, görürlər, qapı yenə yıxılıb. 3-cü gün yenə qapını əmr verir əsəbi şəkildə ki, bu qapını necə oturdursunuz, qapı yıxılır. 3-cü gün Həzrəti İmam Rza Aleyhisselam Şeyx Bəhai deyir, gəldi yuxuma, dedi, Şeyx, mənlə, bizlə bizim zəvvarlarımın arasında mani olma, mani ola bilməzsən. Bu qapı günahkarların qapısıdır. Gəlib bu qapıdan girsinlər içəri, günahlarına etiraf eləsinlər, tövbə eləsinlər, Allah günahlarını bağışlasın. İmam Baqir Aleyhisselamdan soruşurlar ki, Bəni İsrailin Hiddə qapısı vardı, Qur'an buyurur, gəlib oradan daxilli olsunlar, tövbə eləsinlər, səcdə alında günahları tökülsün və bizim müsəlmanların günahları tökülən qapı hansıdır? İmam Baqir Aleyhisselam buyurur, Nəhnu hiddətun lizunubukum. Bizi sizin günahları tökən qapı. İmam Rza Aleyhisselamın huzurunda da Allah İmam Rza Aleyhisselamın ehtiramına günahları bağışlayır. Hədisi oxudum onu. Dedim, səmimi danışaq, 2 dənə hadisəni danışıb, keçəcəm rəsmi hissəsinə bəzi hədis və rivayətlər oxuyacam İmam Rza Aleyhisselamın bərəkətindən bu bayram günü. Bir Qumun müasir alimlərindən biri bir kitab yazıb, Betərəfi Xodsazi. Özün düzəltmək, insan özün düzəltmək istiqamətinə, belədir kitabın adı, Betərəfi Xodsazi. Orada bir hadisəni yazır, diqqətimi cəlb elədi. Amerikadan bir gənc, elm adamı, həm də iş adamı, deyir, içimdə bir boşluq yarandı. Əqidəm sarı, insan gərək öz əqidəsində yəqin olsun. Boşluq yarandı. Dedim, axı bu təslis nədir, biz buna inanırıq? Təslis, xristiyan aləmi üçlüyə inanır. Allah, Məryəm və Həzrət İsa aleyhisselam. Bu 3 ilahi ailədir. Baxsaz bugünün İncilinə İsa Peyğəmbərin atası deyir Allah, əstəğfurullah. Bir ailə, ilahi ailə. Axı bu necə Allah ola bilər ki, bizim kimi ailədən ibarət olsun, onun oğlu olsun, xanımı olsun? Deyir, bu doldurmadı içimi. Deyir, mənə dedilər, getdim alimlər yanına, kilsələrə getdim, keşişlərin yanına. Getdim sinagoglara, xaxanların yanına, Yahudi alimlərinin yanına. O qədər danışdılar mənsin, dolmadı. O qəlbimdəki, o fitrətim dolmadı. O vicdanım cavab doymadı. Deyir, mənə dedilər ki, bəlkə cavansan, bu sənin bu narahatçılığın subaylıqdandır. Evlən, bəlkə bu narahatçılıq aradan geçsin. Deyir, evləndim. Evləndim,
yenə narahatçılığım götürülmədi. Xanım mənə dedi, niyə bu qədər narahatsan? Dedim, içimdə bir boşluğa düşmüşəm, elə bil havam çatmır, əqidəm düzgün deyil, axtarıram düzgün əqidəni. Dedi ki, gəl gəzək, görək hardadır. Getdik cürbəcür ölkələrə, bütün din, dedilər Çində, Hindistanda cürbəcür dinlər var, gedin orada araşdırın. Getdik Çinə, oradan getdik Hindistana. Hindistanda o qədər dinlərin içərisində axtardım, qəlbimi doyurdan bir şey tapa bilmədim. Oradan keçdim Pakistana, yenə doymadım. Pakistandan gəldim, keçdim İrana. Gəldim Məşhəd şəhərinə çıxdım. Məşhəd şəhərində gəzirdim şəhəri ki, darıxan adam sanki havam çatmır. Məşhəd şəhərində gördüm, diqqətimi cəzb eləyən bir saray var. Soruşdum, bu hansı şahın sarayıdır? Dedilər, bu şah 14 əsrdir dünyasını dəyişib, 14 əsr bundan qabaq dünyasının dəyişməsinə baxmayaraq, bugün onun sarayında 30 min işçisi var. 30 min xidmətçisi var. Dedim, bu necə şahdır ki, özündən 14 il sonra bu qədər adam bunun bərəkətindən burada istifadə edir. Dedim, gedək. Xanıma dedim ki, düşürtdüm maşından, gedək. Gedək bu saraya girək. Getdik saraya. İçəri girəndə qapıdan bizi qapıda keşikçilər qoymadı. Dedilər, xanımın başı açıqdır, ona görə içəri olmaz. Qayıtdıq, oturduq, bir səki vardı onun üstündə. Düşünürük ki, biz necə bu saraya girə bilərik. Gördük, bir dənə təsbih satan yaxınlaşdı bizə. Yaxınlaşdı, bizlə başladı təmiz ingilis dilində danışmağa. Bu nöqtələr, da mən demirəm nədir, Allah hər kəs üçün bir dənə hidayət üçün lütf qapısı açır. Bunlar mənəvi söhbətlərdir. Bir dənə təsbih satan adam gözləməz ki, bu təmiz ingilis dilində danışır. Bilmirəm kimdir, mən də bilmirəm kimdir. Yaxınlaşdı mənə, salam verdi bizə. Dedi, burada niyə oturubsınuz, niyə içəri getmirsiniz? Dedi ki, bizi içəri buraxmırlar, xanımın başı açıq olduğuna görə. Ümidvaram, başı açıq gəzən müsəlman ana-bacılarımız da bu sözdən bir dənə ibrət götürərlər ki, görürsünüz, gözəl məkanlara başı açıq buraxmırlar, mənəvi gözəlliyə. Dedim, mən sizi içəri daxil edirəm, bura daxil olmaq çox asandır. Getdi əmanətxanadan, gördüm bir dənə çadıra götürdü, gətirdi, verdi xanımıma, dedi, indi gedin, yolunuz açıq. Getdi, çadırana atdı xanım başına, getdi, uzun bir yol bizi hərəmin içindən apardı. Dedi, hara cəmaat getsə, gedin. Getdi, cəmaata qoşulduq, getdi, döndülər bir sola, bir sağa. Gördüm, hamı bir yeri ziyarət edir, bir zərih görsəndi. Allah hamıza nəsib eləsin inşallah ömür boyu. İmam Rıza Aleyhisselamın ziyarətinin xüsusi fəzilət və bərəkəti var. Qabaq asan əldə olunurdu, indi bilmirəm neynədik ki, bu qədər çətinləşdi. Zərihi görən kimi o qəlbimdə olan boşluq doldu. Sanki gözümün o qarşısından pərdə götürüldü. Gördüm zərihin üstündə bir ağa oturub, mənə bir kəlmə dedi. Xoş gəldin və düz gəldin. Elə bu kəlməni deyən kimi təzədən deyir, o səhnə itdi. Gördüm o qəlbimdəki o boşluq, o çatışmamazlıq düzəldi. Dedim, haqq olan dini tapdım, əlhamdülillah Rəbbil aləmin. Oradan çıxdım, gəldim, dedim, bu əqidə nədirsə bunun alimlərindən mənə göstərin. Məşəd alimlərindən biri ilə görüşdüm və dərhal orada artıq gördüm mənim ruhumun cavab o istədiydi. Orada müsəlman oldum və şiə oldum, əlhamdülillah Rəbbil aləmin İmam Rıza Aleyhisselamın bərəkətindən. Elə bir dərdi olan olmaz, Peyğəmbərimiz buyuruyor, hərəmə daxil olsun, dərdi götürülməsin aradan və günahları bağışlanmasın. Çünki ilahi qapıdır o qapı. Mən bayaq dediyim səmimi danışacam, bəlkə də yazdıqlarım qaldı kənarda, vaxtım olsa deyəcəm, öz başıma, bax bu canlı, adətən bu günləri elə bir səhnə yaradıblar ki, batillər çıxıb səhnəyə, haqq olan əqidə sahibləri sanki dilləri titrəyir öz əqidəsinin
haqq olduğundan danışmağa. Bu babətdən mən öz başıma gələni 3 dəqiqə ərzində çalışacağım, sizə çatdıram ki, elə bir qəmli yoxdur ki, inşallah ki, əqidə ilə daxil olsun İmam Rıza Aleyhisselamın hərəminə və o qəmi qüssəsi aradan götürülməsin. Dönə-dönə üzr istəyirəm ifadəmə görə, öz başıma gələni bugün bayram günü sizə deyirəm, ithaf eləyirəm. 2 il bundan qabaq çox üzr istəyirəm bu ifadəmə görə, bizim böyük uşaq birdən-birə təzyiq başladı düşməyə. 30'a düşür təzyiq. Baş ağrı, başını qaldıra bilmir. Hər dəqiqədə təcili yardım çağırırıq. Götürdüm uşağı, əksər qardaşlar da tanıyır bizim böyük uşağı Sübhanı. Nəcəf tələbəsidir, Nəcəfə bilet almışıq getməyə. Hətta elə oldu ki, bileti də yandı, getdi, gedə bilmədi. Möhkəm baş ağrı, təzyiq düşür həddən artıq, ailəvi özümüzü itiririk. Bakıda elə bir həkim qalmadı ki, məşhur həkim 1 il 8 ay mən gəzdirdim, 1 il 8 ay. Bu Türkiyədə qutarıb, bu Almaniyada qutarıb, bu professordur. Uşağın başına, üzr istəyirəm, sonda bir professor şiş diaqnozu qoydu. Təsəvvür edin bir ata üçün, bir ana üçün bu hadisə, bu xəbər necə ola bilər? Mən getdim Kərbəla ziyarətinə, Allah hamıza nəsib eləsin. Kərbəla ziyarətində mənə evdən zəng vurdular ki, yenə uşaq o hala düşür. Artıq dedim, bir qərar verdim, dedim ki, artıq belə bir iş görək. Mən zəvvarları yola salım Azərbaycana, oradan uçum gəlim Tehrana, uşaq da gəlsin buradan Bakıdan Tehrana, orada aparaq Tehranda həkimi. Üzr istəyirəm, bu başıma gələni ona görə danışıram. Mən heç kiməm, İmam Rıza Aleyhisselamın böyüklüyündən danışıram bayram gün. Real canlı şahid. Mən uçdum Bağdaddan Tehrana, uşaq da buradan uçdu Tehrana, gəldi, görüşdük. Orada məşhur həkim kimdir beyin üzrə? Bir Lalə xəstəxanası var. O xəstəxanada bir dənə məşhur İran üzrə 1 nömrəli bir həkim nişan verdilər. Getdim növbəsinə düşdüm. Dedi ki, bunun boyun fəqərələrindən qan getmir. Mən bir dənə iynə vuracam o boyun fəqərəsinin içərisinə. O müəyyən müddət saxlayacaq bu. Görək sonra nə olacaq? Əməliyyat təyin olundu sabaha. Filan da, üzr istəyirəm, burada demirəm cümədir. Filan məbləğdə pul köçürtməlisən, məbləğ də üstümdə yox. Dedim, yarısını qoydum, yatırtdım oraya, yarısını sabah gətirərəm əməliyyatdan qabaq. Oradan çıxdıq. Uşaq mənə dedi ki, ata, burada ikimizik. O birbaşa onurğuya müdaxilə edəcək. Birdən orada toxunar bir şeyə, problem olar. Təksən burada, qalarsan çarəsiz. Gəl eləməyək. Dedim, yox, baxıb bu deyir, bu olmasa düzəlməz. Qayıtdı uşaq mənə dedi ki, gəlmişik bura qədər. Burada bir dənə həkim var. Gəl, xahiş edirəm, gedək onun huzuruna. Bu həkimləri burax. Dedim, kimin yanına gedək, tanıdığın? Dedi, gəl, qayıt o həkimdən, o yatırtdığımız məbləği də geri götürək və biz gedək bura qədər gəlmişik ağamız İmam Rıza Aleyhisselamın huzuruna. Ondan istəyək bu şifanı. Söz tutdu qəlbimi, qayıtdım həkimə dedim ki, bizə biraz möhlət ver, düşünək, o məbləği də bizə geri verin, görək tamamlayaraq gətirək. Nəysə uzun sözün qısası, oradan dərhal getdik aeroporta, uçduq Məşədə. Getdim İmam Rıza Aleyhisselamın huzuruna. Bu hədisdən bu indi yadıma düşdü mənbərdə. Elə bir dərdli, qəmli olmaz ki, Allah onun dərdin, qəmini aradan aparmasın. Getdik İmam Rıza Aleyhisselam, təyyarədən yerləşdik otelə, oteldə ziyarət xusulu birbaşa hərəmə apardım İmam Rıza Aleyhisselamın ayağı altında. Dedim, ağa, 1 il 8 aydır yorulmuşam, gətirmişəm sənin huzuru. Təhvil verirəm sənə, özüm artıq həkim ol, mənə bir cavab verən olmadı. Ağa İmam Rıza Aleyhisselamı ziyarət edəndə çıxanda bir dənə belə şəkil qoydum, imamın qəbrinin şəklini qoydum statusa. Qapının ağzına çıxmamışdım, gördüm bir tələbə yoldaşımız zəng elədi. Məşəddəsən dedim, gəlirəm görüşməyə, görüşdük. Niyə? Zəvvarla gəlmişsiniz, dedim, yox elə ikimiz gəlmişik. Niyə? Buna görə. Tez-tez danışım, tez qutarım. Dedi, bu sahə üzrə mənim bir dənə həkim tanışım var, gedək onun yanına. Uşağa dedim, dedi, yox getmə, elə buranı gözləyək. Nəsə bu seyyid bizi Allah razı olsun, məcbur apardı. Həkim yoxladı, dedi ki, bu uşağın nə beynində şiş var, nə başqa problem var, nə onurğasında. Bu uşağın beynində migren var. Bununla da mən 4 dənə dərman yazacam, düzələcək. İnanmadığı növbətçi bir həkim yanına getdik, eyni sözü dedi. Həmin gün dərmanları qəbul elədi, uşaq özünə gəldi. İmam Rıza Aleyhisselamın huzuruna
əqidə ilə və inamla o 1 il 8 ay bütün həkimləri gəzəndən sonra bir dəfə ağanın huzuruna getdi. Qəm qüssəni Allah İmam Rıza Aleyhisselamın bərəkətindən götürdü aradan. Peyğəmbərimiz buyurur, o balamı ziyarət eləyən elə bir qəm qüssəli olmaz ki, onu Allah qəmin qüssəsini aradan götürməsin. Allahümmə. Mən dönə-dönə öz başıma gələn hadisəni danışdığıma görə üzr istəyirəm, amma bu İmam Rıza Aleyhisselamın bərəkətindən ötürü danışdım. İmam Kazım Aleyhisselam buyurur, İmam Rıza ağanın atası. Mən zara vələdi bi tusin fəkəənnəmə həccə mərrətən, bəl kana indəllah həccəteyn, bəl thəlâthə həcc, bəl səb'inə həcc, bəl səb'inə əlf həcc. İmam Kazım Aleyhisselam buyurur, qərib yerdə hər kim mənim balamı ziyarət eləsə, Allah ona bir həccin savabını verər. Bəlkə 2 həccin savabını verər. Bəlkə, ağa buyurur, 3 həccin savabını verər. Bəlkə 70 həccin savabını verər. Bəlkə 70 min həccin savabını verər. Bu hədisin də üstündə düşünməli hədisdir. Necə yəni 70 min həccin savabını verər? Bəzən deyirlər ki, 70 min həccə bərabərdir. Yox, 70 min həccin Allah savabını verir. Allah imamına o qədər dəyər verir ki, ora gələnə savab onundur da, mərkəzi odur, mənbəyi odur. O qədər savab verir. Çünki mən həmişə deyirəm, deyirlər bu necə olar? Deyirəm, həcc fürudindir, imamət üsuliddindir. Üsuliddinin ziyarəti füruddindən, savab cəhətindən əksərdir. Həcc bir dənə fürudindən dinin bir əməlidir. Amma imamət bütöv canın qurban eləyib, bütün dini xilas eləyib. Dinin xilaskarının ziyarəti dinin bir əməlindən əfsəldir. Yadınızda olsa dedim ki, Nəcəf alimlərindən Seyyid Hadi Şirazi, Allah rəhmət eləsin, hər namazdan qabaq Kərbəlaya dönüb salam verib sonra namazını qılardı. Dedilər, sən müştehidsən, bu nə deməkdir? Salam verirsən, sonra namaz qılırsan, bu hansı əmələ görədir? Dedi, çünki mən bu namazıma görə imamətə borcluyam. Əgər onlar olmasaydı, bugün mənim namazım da olmayacaqdı və dinim də olmayacaqdı. Bir salavat deyək Muhammed Ali Muhammed. Alimlərdən biri deyir, İmamın bu sözünə əsasən ki, Allah İmam Rıza ağanı ziyarət edənə bu qədər həccin savabını verər. Alimlərdən biri deyir, İmam Rıza ağanın ziyarəti kasıbların həccidir. İmam Rıza Aleyhisselamın qəbrinin sinə daşında köhnə daşları muzeydədir. Təzə daşının üstündə imamətə aid olan bu ayələr, bu məlumatları verim inşallah yazılıb. İnnəmə vəliyyukumullah və rasuluh Maidə surəsinin 55-ci ayəsi yazılıb. Nisa surəsinin 59-cu ayəsi yazılıb. Əti'ullah və əti'ur rasul və ulil əmri minkum. Allaha, Peyğəmbərə və əmir sahiblərinə, imamlara itaət eləyin. Fəcr surəsinin son ayələri yazılıb. Ya ayyətühən nəfsul mutmainnə. Ey arxain nəfs. İrci ilə rabbiki radiyyətən mərdiyə. Bu surənin adına İmam Hüseyin surəsi də deyirlər. Bu ayələr yazılıb və bir də Deybel Xuzainin bir şeiri yazılıb. Bu şeir, üzr istəyirəm, Deybel Xuzai şeir dedi. İmam Rıza ağa o şeirin davamını dedi. Ağa İmam Rıza Aleyhisselamın öz şeiri yazılıb. Və qabru bitusin ya leha min musibətin. Təvaqqədə bil əhşa fil huruqat İləl hadari hatta yab'atallah qaimen İləl həşri hatta yab'atallah qaimen yufarricu annel hemme vel kurubat. Tusta Deybel Xuzai İmam Hüseyin Aleyhisselamla, İmam Kazım Aleyhisselamla bir şeir oxudu. İmam Rıza ağa arxasını davam elədi. Dedi, Tusta da bir qəbir olacaq, böyük müsibət sahibi olan bir qəbir. Elə müsibət ki, onun müsibəti qəlbləri yandıracaq və o müsibət qiyamətə qədər və bizim qaimimizin zuhuruna qədər davam edəcək. Deybel soruşdu, ağa, sənin atoğun qəbri Kazimeyndədir, Bağdaddadır. Axı, Tusta belə bir qəbir yoxdur ki, müsibət sahibi olsun. Ağa İmam Rıza Aleyhisselam burada, o mənim qəbrim olacaq Tusta. Qaim gələnə qədər bütün qəlblərdə bir hərarət, müsibət qoyacaq inşallah. Tus mənim şiələrimin, imam davam edir. Tus mənim şiələrimin və zəvvarlarımın gəlgit yerinə çevrilməyənə qədər gecə və gündüz keçməyəcək. Kim mənim qəbrimi ziyarət eləsə Tusta, qiyamət günü mənimlə bir
birgə və eyni dərəcədə olacaq inşallah. Amma əzizlərim, bir dənə burada bu təfəkkürü sındırıb, başqa bir təfəkkürlə dediyim sözləri qüvvətləndirib, yavaş-yavaş nəticə alıram. İmam buyurur, kim məni qərib yerdə Tusda ziyarət eləsə, məndən eyni dərəcədə olacaq və məndən bir yerdə olacaq, inşallah. Amma təkcə ziyarətmi? Təkcə ziyarətmi? Yox, əməlsiz olmur. İmam Rıza aleyhissalam bir gün Əhməd Bəzənti, İmam Kazım aleyhissalamın şagirdidir, İmam Rıza ağanın şagirdi və İmam Cavad aleyhissalamın şagirdi. Üç imamın məhzərində olub, Əhməd Bəzənti deyir, bir gün Mədiniyə getdim. Mədinədə Karvansarada yerləşdim. Dedim, biraz dincəlim, gedərəm Peyğəmbəri ziyarət eləyərəm, sonra gedərəm İmam Rıza ağanın xidmətinə. Deyir, elə Karvansarada yerləşmişdim, gördüm Karvansaranın qapısında bir nəfər məni adımla çağırır, Əhməd Bəzənti. Deyir, çıxdım qapıya, deyir, dedi, səni İmam Rıza aleyhissalam çağırır evinə. Dedim, ağaya deyin ki, gələcəm. Dedi, ağa öz miniyin göndərib sənin, öz miniyin. Deyir, bu artıq mənim getməmi vacib elədi. Çıxdım İmam Rıza aleyhissalamın miniyinə mindim, gəldim ağanın evinə. Ağa özü məni qarşıladı qapıda. Keçirtdi, öz yerində əyləşdirdi, altıma döşəkçə qoydu. Qoymadı xidmətçilər xidmət eləsin, özü xidmətimdə oldu. Axşam çağı oldu, istədim də ağaya narahatçılıq verməyəm, duram gedəm. Ağa buyurdu, Əhməd Bəzənti, gecə qal mənim qonağım ol. Ağa deyə, imam deyə, adam necə o şərəf duyar ondan. Deyir, dedim, ağa baş üstə qaldım. Deyir, yatmaq vaxtı oldu. Ağa əmr elədi, dedi, mənim öz yatağımı gətirin, Əhmədin altına sərin. Deyir, ağanın öz yatağını gətirdilər, altıma sərdilər. Ağa keçdi o biri otağa, mən uzandım ağanın döşəyinin üstündə. Deyir, mənim yadıma düşdü imamın məndən rəftarı. Mən Mədiniyə gəldim, çatan kimi İmam Rıza aleyhissalam mənə miniyin göndərdi. Gəldi, özü qarşıladı, özü yeməyimi verdi, süfrəmi sərdi. Qoymadı getməyə, öz yatağını sərdi altıma öz əli ilə, özü qulluğumda durub. Elə deyəsən bu ölkədə İmam Rıza ağadan sonra ikinci müqəddəs adam mənəm. Deyir, bir hava gəldi, az qalıb qanatlanam, uçam, o biri otaqdan ağa İmam Rıza aleyhissalam sanki bir iğnə ilə şarı deşən kimi mənim o havamı aldı. Dedi, Əhməd, çox qanatlanma. Elə arxayın olma ki, İmam Rıza ağa sənin xidmətində durdu, daha sən xilas olubsan, nicat tapsan. Bir dəfə babam Əmirül-Möminin aleyhissalam da Səsə ibn Suhan xəstələnmişdi, getdi onun dəyməsinə. Atam Əli aleyhissalam Səsənin başı üstə əyləşdiyinə görə Səsə sənin kimi belə bizim də gələndə havalandı. Ağa buyurdu, Səsə arxayın olma ki, zamanın imamı başım üstə gəlib. Əməlsiz axirət evinə gəlməsəz, biz sizə şəfaət eləməyəcəyik. Əməllə, salih əməl. Qur'an-ı Kərimdə Allah hər yerdə buyurur, Amenü və amilus salihat, və amilus salihat. Gərək əməllə, çünki zatən ziyarətə biz gedirik, elə bilirik, ziyarətə getmək elə onların qəbirlərini öpməklə qurtardı vəzifə, yox. Onların əməllərin təkrar eləmək. Onların maddi həyatını biz yerinə yetirə bilmərik. Onlar dəvə ilə, atla, ulaqla gəziblər, biz onunla eləyənmərik. Onlar saxsı qabda, mis qabda yemək yeyiblər, biz bugün elə eləyənmərik. Onlar köhnə evlərdə otururlar, biz onu yamsılamaq bizim vacib deyil. Bizim öz həyatımız var. Biz mənəvi həyatımızı onların həyatına oxşatmalıyıq inşallah. Allahla münasibətlərimizi. İmam Rıza aleyhissalamın hərəmində mavi rəydə bir kitablar var, ziyarət kitabları. Hərəm özü onu çap elətdirir. Orada da İmam Rıza aleyhissalamın bəzi hədisləri var. Mən birini oradan qeyd eləmişəm. Onu gətirir Şeyx Saduqun Iyuni Əxbar rızasından. Bunu oxuyum, söhbətimi qurtarım. İmam Rıza ağa haqqında bir gün bəs eləməz danışmaq. Buyurur, İmam Rıza aleyhissalamdan soruşdular. Ağanın bu hədisin sizə bayram hədiyyəsi edirəm. Əvvəl özümə, sonra sizlərə. Bəlkə də bu hədis, bu boyda bayramda bizim karımıza gələn bu hədis oldu. Həzrətdən soruşdular, ağa, su ilə ən İmam Rıza aleyhissalam, ən əxyaril ibad. Ən yaxşı adamlar kimdir, ağa? Ya İmam Rıza aleyhissalatu vesselam. Ən yaxşı adamlar kimdir? Bizə xəbər ver. Həzrət buyurur, Qaleləzinə İza ahsanu istabşaru. Yaxşılıq eləyəndə sevinən insanlar
yaxşı insanlardır. Allah tövfiq verdi, bir adama yaxşılıq elədin, yaxşı iş gördün, sevin, sən savab qazandın, əməl dəftərinə bir şey oturdu. Yaxşılıq eləyəndə, bir adama əlindən bir şey verəndə, adətən özünü zərərə düşmüş hesab edir. Yox, mənə Allah fürsət verdi, bugün bu savabı qazandım. Yaxşılıq eləyən zaman sevinən insanlar yaxşı insanlardır. Bir, minnət qoyan yox, qəzəblənən yox, sevinən insanlar. İmam Səccad əleyhissalam yoxsula sədəqəni verərdi, sonra yoxsulun əlin tutub öpərdi. Deyərdilər, ağa, niyə bilirlər? Deyərdi ki, Həzrət buyurardı, bu mənim dünya malımı ahirətə daşıdı. Elədi ahirət malı. Dünya malım bir anda çevirdi, elədi ahirət malı. Ona görə bu əli öpülməlidir. İkincisi, İza əsav istəğfəru. Yaxşı adamlar günah eləyən zaman Allahdan bağışlanmaq istəyərlər. Allah bizi istehza yox, istiğfar. Elə oturanda təsbihi şaqqıldadıb, əstəğfirullah, əstəğfirullah yox. Əstəğfirullah odur ki, tövbə odur ki, insan etdiyi günaha bir də qayıtmamaq şərti ilə Allaha söz verər. Və iza ötu şəkəru. Bu cümlələri xahiş edirəm, imamdan bir hədiyə olaraq qəbul edin. İza ötu şəkəru. Ona bir yaxşılıq olunanda, ona bir şey veriləndə şükr eləyə, təşəkkür eləyə. İnsan, cəmiyyət nə qədər şükür təfəkkürü ilə o yüklənməyib, tərbiyələnməyib, o cəmiyyət xeyirli cəmiyyət olmaz. Yaxşılıq qarşısında sağ ol və şükr eləyə. Kim bəndənin şükrün yerinə yetirməsə, Allahın da şükrün yerinə yetirməz. Bu o mənadır ki, hədisdə var ki, Həzrət-i Loqman oğluna deyir, oğul, sən etdiyin yaxşılıqları unut. İki şeyi unut, iki şeyi unutma. Sən etdiyin yaxşıları unut. Etdiyin yaxşılıqları unut. Və sənə olunan pislikləri unut. İkisini unut, ikisini unutma. Sənə olunan yaxşılıqları unutma və sən etdiyin pisliyi unutma. Get dalıca üzrxahlıq elə, halallıq al. Buyurur, yaxşı insanlar biri ona yaxşılıq eləyəndə təşəkkür eləyərlər. Və iza ibtalu sabaru və iza qədibu afu. Elə ki, bəlaya düşdülər, yaxşı insanlar səbr eləyərlər. Elə ki, qəzəbləndilər, əff eləyərlər. Süleyman deyir, İmam Rıza aleyhissalamla oturmuşduq. Ağa birdən dedi, Süleyman götür o ağacı, get həyətdə bir ilan, bir sərçə qondu pəncəriyə, başladı civildəməyə. Ağa buyurdu, ilan onun yuvasına hücum edir. Ged onun balalarını al o ilanın əlindən. Niyə görə bu hədisləri oxuyuram? Ağa imamətin dalıca gedənlərin rəhimdil olmağı, İmam Gülüstanından bir neçə gül istifadə eləyək inşallah. Mən burada İmam Rıza aleyhissalamdan hədis oxudum ki, hansı insanlar yaxşı olar? Mən bir dənə inşallah hadisəni danışım, söz uzun çəkdi, dönə-dönə özür istəyirəm. İkinci xütbəni qısa eləyərəm ki, ta balans düzəlsin. İmam Rıza aleyhissalam buyurur, sənə olunan yaxşılıqları unutma. Ağa İmam Rıza aleyhissalam bilirsiniz 55 il yaşayıb, 55 ilin 52 ili Mədinədə yaşayıb, babası Peyğəmbərin şəhərində. 3 ili cəmi Mərvdə yaşayıb. Mərvə də Məmun imamı məcbur gətirdib ki, Mədinədən gətirsin, gözünün qabağında, Xorasanda saxlasın. Gətirəndən də sonra imamı cəmaatın içində dedi ki, buyur xilafət sənindir, gəl xilafətə. Ağa buyurdu, istəmirəm. Niyə istəmirsən? Dedi, əgər bu xilafət bizimdirsə, səndə neyinir? Yox, mənim deyilsə, mənim olmayanı niyə mənə verirsən? Ağa istəyir, boyun qaçırdı. Xilafət imamətin haqqıdır. Dedi, onda vəliəhd olmalısan. Yəni, vəliəhd bilirsiniz də, xəlifə öləndən sonra və yaxud da vəzifəsini bitirəndən sonra növbədə odur. Vəliəhd olasın. İmam buyurdu, hökumət işlərinə qoşulmamaq şərti ilə vəliəhdliyi qəbul edirəm. Ağa qəbul elədi. Ağanın dostları imamı başladılar qınamağa. Bəzən olur axı, adam belə deyək, çox iman göstərir, bilmir qarşıda olanın vəziyyətin, ağzına gələni danışırlar. Allah Hacı Şahinə rəhmət eləsin. Necə ki, onun haqqında indi bilinir onun qədri, Allah ruhunu şad eləsin. Necə ki, onun haqqında elə, belə deyək, özümüz danışırdıq. Şiyələr danışırdı ağzına gələni, Allah göstərməsin inşallah. O danışanların Allah günahlarını bağışlasın. İndi bilinir ki, o kişi nələr eləyirmiş. Allah ruhunu şad eləsin. Ahirətini abad eləsin. İmam Rıza ağanın
İnşallah şəfaətindən ayrı düşməsin. O müqəddəsliyi göstərənlər İmam Rza ağa vəliyyətliyi qəbul edəndən sonra birbaşa Allahdan alır əmri. Allahın imamına dedilər ki, aha bu da keçdi hökumət tərəfə. Bu da keçdi vəliyyət oldu. Niyə? İmam Rza ağa buyurur, bilirsiniz, bir cümlə ilə cavab verir. Başa düşənlərə. Bilirsiniz, mən vəliyyətliyi niyə qəbul elədim? Həzrəti Yusuf niyə Misrin əzizliyin qəbul elədisə, mən də ona görə vəliyyətliyi qəbul elədim. İndi bax, düşün, beyin sahibi, düşün, ağıl sahibi. Həzrəti Yusuf'in Misirdə nə işlər gördüyün yadıva sal, İmam Rza ağa eyni Həzrəti Yusuf'in elədiyi işləri şərq dünyasında elədi. Əgər İmam Rza, mən bir cümlə ilə cürətlə deyirəm, əgər İmam Rza aleyhissalam Mərvdə Xorasanda olmasaydı, indi görəsən bu tərəflər də kimin tərəfdarıydı Allah bilir. İmam Rza aleyhissalam bizim ələmimizdir, bayrağımızdır, arxamızdır, dayağımızdır, məlcəmizdir, pənah yerimizdir, sığıracağımızdır. Şərq dünyası üçün Şəmsə Şumusdur. Ağanın bir ləqəbi var, Şəmsə Şumus. Ey günəşlər günəşi, əgər bizim maddi həyatımızı nurlandıran bir günəş varsa, mənəvi və əqidəmizi, həyatımızı nurlandıran İmam Rza aleyhissalamdır. Və İmam Rza aleyhissalam Mədinədə olarkən Məmun İsa Cəludi adında bir sərkərdəni qoşunla göndərdi Mədiniyə. Bu Cəludi evləri əskərlərlə yoxlayır, görək, hakimiyyət əleyhinə güya burada müxaliflər var, evləri gəzirlər, evlərdə olan qiymətli əşyaları götürürlər, hətta qarət eləyirlər. Gəldi, imama xəbər verirlər, ağa, Cəludi özü sizin evi axtarmağa gəlir. Özü gəlir sizə evə, bir 10-dən 15 dənə əskərdən. Ağa çıxdı, dayandı qapıda. Cəludi gəldi, dedi, Əbəl Həsən, mən içəri keçəcəm. Ağa buyurdu, Cəludi, Allah Qur'anında buyurur, ev sahibinin icazəsi olmadan evə keçmək olmaz. Ağanın sinəsindən itələdi, dedi, girəcəm evə. Ağa buyurdu, girərsən, onda girərsən ki, mənim cənazəmin üstündən keçəsən. Mən evə buraxmayacam. Ağanın bu müqavimətin gördü. Dedi, onda evdə nə var, boşalt çölə. İmam daxil oldu içəri, nə vardı, tökdü çölə. Hətta körpə qızların qulağındakı sırğıya qədər aldı, yığdı dəsmalın arasına, gətir, dedi, bu hamısı sənin olsun, abrım əlimdən getməsin. İndi vaxt dolandı İmam Rza aleyhissalam. Böyük bir işlər oldu da, onları danışmıram, vaxt imkan vermədi. Ağa gəldi Mədinədən Mərvə. Mərvə gələndə artıq vəliəhtliyin Məmun təsdiq elədi imamın. Məmun dedi, hamı gəlsin İmam Rzanın vəliəhtliyinə beyət eləsin. Hamı gəldi, beyət elədi. 6 nəfər saray böyüklərindən beyət eləmədi. Biri də həmin qoşun sərkərdəsi Cəludi. Məmun bugün işinə yaramır xəlifəsi, sərkərdəsi öldürtdürəcək. Dedi, kim mənim əmrimi pozsa, İmam Rzaya beyət eləməsə öldürün. Apardılar 6 nəfərin, 5-in öldürdülər təkbətək. Növbə çatdı Cəludiyə, imam oturub Məmunun yanında. Ağa əyildi qulağına Məmunun, dedi, Məmun, onu öldürmə, beyət eləməsə də öldürmə. İmamın bir ləqəbi var, İmam-ı Rəuf, mehriban imam. Atadan da mehribandır İmam Rza aleyhissalam. Məmun, onu öldürmə. Dedi, niyə ya Əbəl Həsən? Dedi, o mənə yaxşılıq eləyib. Harada yaxşılıq eləyib? Dedi, onu göndərmişdi, Mədiniyə, evlərə girirdi. Mən ona dedim ki, evimə girmə. O çöldə dayandı, evin əşyalarını çöldə verdim. Məni eşitdi, o yaxşılıq elədi, evimə girmədi. Dedi, yaxşı. Gördü İmam Rza ağa aşağıdan, hər kəs öz pəncərəsindən baxır da, baxış bucağı var. Aşağıdan Cəludi gördü İmam Rza aleyhissalam, nəsə Məmunun qulağına deyir, aşağıdan dedi, əlləri bağlı. Dedi, Məmun, Əbəl Həsənə qulaq asma, nə desə onun əkisini elə. Məmun qayıt dedi, xəbis, bu sən üçün burada şəfaət eləyir, deyir, öldürmə. Sən deyirsən, bunun əkisini baş üstə. Əbəl Həsənin sözünün əkisini, aparın öldürün, madəm bunun qəlbi bu qədər xəbissə. İmam-ı Rəufdir. Bugün gəlmişik İmam Rza aleyhissalamın mövlud gününə. Allah mübarək eləsin inşallah. Ümidvarəm bu İmam Rza aleyhissalamın buyurduğu hədisi yadımızda saxlayacağıq. Bugün bayramdan o abu-hava ilə gedəcəyik. Allah'an verirəm izzət-i cəlalını Allah dünyada ağamızın amma mərifətlə ziyarətin nəsib eləsin, ahirətdə şəfaətin əlimizdən almasın. Bismillahirrahmanirrahim. Vəl-asr, innəl insana ləfī xusr, illellezîne âmenû və amilussâlihâti və təvâsav bil-haqqı və təvâsav bis-sabr. Sadaqallahul aliyyul azim.